Ya Allah, əziz dostlar, hər birinizi salamlayırıq. Bu gün Biləcəri qəsəbəsində, Yahya Hüseynov küçəsində fövqəladə halların burada hərbi hissəsi var. Greenville binalarının yanında iki otaqlı evimiz satışa çıxarılıb, əziz dostlar. Kupçalıdır, hərbi JEK-in yanındadır. İki mərtəbəlinin ikinci mərtəbəsidir. Evimiz kupçalıdır. Bura qonaq otağıdır gördüyünüz kimi. Burada sağda hamam sanuzelidir, əziz dostlar. Çox gözəl bir yerdə yerləşir. Avtovağzala da buradan çıxış rahatdır, əziz dostlar. Bura evin mətbəx hissəsidir. Pəncərələrin ön hissəsi açıqdır. Gördüyünüz kimi iki mərtəbəli binaların ikinci mərtəbəsidir. Burada da bir yataq otağıdır. Yataq otağından da qonaq otağına çıxış var, əziz dostlar. Burada balkonu da var. Çox gözəl bir yerdə yerləşir, əziz dostlar. Bu evimizin start qiyməti 87 min manatdır. İnşallah ev sahibi cüzi endirim edəcək. Kimə maraqlı olsa bizimlə əlaqə saxlaya bilər. 45 kvadratdır. Yəni kupçada 45 kvadrat göstərir. Kimə maraqlı olsa bizimlə əlaqə saxlayıb gəlib evə yaxından baxa bilər. Allah ev olmayanlara ev qismət eləsin.